Qeyd etdiyimiz kimi, ötən gün dövlət başçısı və birinci xanım Basqal Dövlət Tarix və Mədəniyyət Qoruğunda aparılan təmir, bərpa və yenidən qurma işlərinə tanış olmuşdu. Bugün də ora mediatur təşkil olunub. Əməkdaşlarımızın hazırladığı sujeti izləyək. Basqal orta əsrlərdə sənət və ipəkçilik mərkəzlərindən biri olub. Həmçinin Basqal dedikdə adamın ilk axılına gələn Kəlağayının vətənidir. İllər keçməsinə baxmayaraq Kəlağayı sənətinin vətəni. Göz oxşayan Basqal kəndində qədim ipək yolu abhavası hələ də hiss olunur. Vaxtı ilə 1860-cı ildə bizim Basqallımız Nəsrullah kişi Londonda nümayiş elətdirib, gümüş mükafata layiq görülüb Basqal Kəlağayısı. Basqal Dövlət Tarix Mədəniyyət Qoruğu ərazisində gedən yenidən qurma işləri yekunlaşdıqdan sonra əraziyə mediatur təşkil olunub. Tikilinin fasadını yerli daşdan, damını isə burada istifadə olunan metal vərəqələrdən layihələndirdik. Tikilinin aşağı hissəsi turizm məlumat mərkəzi kimi və ictimai sanitar qovşaq kimi, yuxarı hissəsi isə qoruq işçiləri üçün inzibati otaqlar üçün nəzərdə tutulmuşdu. Mediaturda həmçinin Şeyx Məhəmməd Məscidinin içərisində, 8 tarixi məhəllənin birləşdiyi bazar meydanında, Qalabaşı ərazisində aparılan arxeoloji tədqiqatlar nəticəsində aşkara çıxarılan tarixi tapıntılar barədə məlumat verilib. Bizim əsas məqsədimiz o idi ki, burada turizm infrastrukturu yaradılsın. Ona görə də Bakı İsmaili yolundan, əsas magistraldan kəndə 4 kilometrlik asfalt yol çəkildi. Hansında ki, siz keçdiniz, hamısını gördünüz. Ondan sonra turizm informasiya mərkəzi və 50 maşınlıq avtodayanacaq yaradıldı. Basqal qəsəbəsində 2 tarixi küçə hal-hazırda təmir olunubdu. Yenidən qurulubdu və turistlərin ixtiyarına verilibdi. Basqal qəsəbəsi nadir memarlığı, qədim ipəkçilik, dəmirçilik, xalq sənətkarlıq ənənələri ilə Azərbaycanın mədəniyyətində xüsusi əhəmiyyətə malikdir. Burada aparılan tikinti bərpa işləri şübhəsiz bundan sonra daha çox yerli eləcə də xarici qonaqları özünə cəlb edəcək. Rəqsanə Nəzirova, Emin Fərzəliyev, İTV Xəbər, Basqal.